Tehlike hemşe her yerde var. Lakin kızıl eller de var. Yangın tehlikesini bizimle def edin. Avtomatik yangın söndürme. Xəbərdar edici. Yangın siqnalizasiya sistemlerinin quraşdırılması. Texniki xidmətin göstərilməsi. Bütün növ silindirlər. Yangın dolapları. Yangın söndürmə balonları. Yangından fərdi mühafizə vasitələri ən uyğun qiymətə. Bütün yangın söndürmə sistemleri ve avadanlıklar hakkında treninglerde keçiririk. Qızıl əllər her zaman yangına karşı.